the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up, it's time to look at the enemy. Look in the mirror if he is no friend to me. It's not working out, maybe it's the chemistry. It's time to break up so I can make a better me. Better believe in your mind, cause it's everything. You can mold, shape, find almost anything. All it takes is some time and some clarity to find your identity. It's mind over everything. I'm immortal. When I feel like this, I'm immortal. When I feel like this, I'm immortal. Don't scare. Növbəti maşınımız Mercedes. İndiyisə maşın haqda məlumat alaq. Salam qardaş. Aleyküm salam. Zəhmət olmasa maşın haqda məlumat verərsiniz. Maşın 202 çeşqədir. 2-3 kompresor. Yəni 13500. 99. İli 99. Maşın ən çox hansı ərazidə sürülüb? Ağdaş. Ağdaşlar. Bir dənə də əlaqə nömrə istəyərsən qardaş. 051-557-5151. Hansısa bir maşına barter eləmək fikriniz var? Xeyr. Allah xeyir versin. Çox sağ ol. Taking shots at the enemy. I'm gonna make it to the top, leave a legacy. If I got something to say, you better let me speak. Turn it up a new degree, bitch, you ain't seen anything. I pop off with the new rock. Electronic, blow the sonic roof up. I'm too honest when I take a few shots. They're too toxic, need to take a new song. And you cannot save me, cause I don't need saving. It's everything I've been chasing, all here for the taking. Don't wanna test your luck with me. I think I've had enough disease. I'm sick of all the bad thoughts, people who are half nuts. You are not as tough as Növbəti maşınımız BMW-dir. İli 2001-ci il, motor 4.4. Maşına 200-300 manat xərci var, farsunkalar təmizlənməlidir. Maşın idealdır, salon səliqəli, təkərlər normal vəziyyətdədir. Maşın da Gəncə şəhərində yerləşir. Qiymət də 9500-dür, real alıcı olsa indirim olacaqdır. Bir dənə əlaqə nömrəsi istəyirəm. 055-990-89-10. Allah xeyir versin. Maşınımız Vaz 2107. İndi isə maşın haqqında məlumat alaq. Salam dayı. Aleyküm salam. Maşını satıram alıcıya. Maşınımın ili
2010-cu ilin dekabrın 31-idir. 2011-ci ildə mağazından çıxıb. Maşın öz adımadır, həyatı boyda bir dənə çəpəsi olmuyor. İndiyə kimi də mən incitməyib. Mercedesə dəyişmərəm bu maşınımdan, şəxsən satıram. Qutaran qiyməti də 7500 manata verərəm. Bir dənə alaqa nömrəsi istəyərsən da. 050-408-75-80. Allah xeyir versin. Sağ ol. Zeynal əmiyəm, kim ürək istəyir, gəlsin, alsın. Alanda da heç kimə deməsin, özümə desin. Yaxşı da. Oldu, sağ ol. Növbəti maşınımız Kia Rio. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Aleykəssalam qardaş. İlk öncə izləyiciləri salamlayıram. Maşın Kia Rio-dur. 2008-ci ildir. Bir həftədir Avropadan gətirmişəm. Maşında heç bir problem yoxdur. Orijinal proyekti 66 mindir. Burada texpasport, orada olan texpasport sənətinə kimi var görsənir. Kim istəsə, ürəyi harada istəsə, hansı istəsə yoxlatsa bilərlər. Yəni, maşında da ki, problem deyilən şey yoxdur. Yəni, deyirəm, katalizator üstündədir. Qiymətini də ki, 11.800-ə deyirəm. Real alan olsa, biraz aşağı yerimiz var. Bir dənə əlaqa nömrəsi istəyəsən, qardaş. 055-661-4567. Allah xeyir versin. Çox sağ ol, qardaşım.